Bu gün dünyanın hər yerində qadınlara və qızlara qarşı zorakılıqla mübarizəyə həsr olunmuş 16 günlük fəaliyyət kampaniyası davam edir. Çünki ailələrimiz və cəmiyyətlərimizin ahəngdar inkişafını təhdid edən bu ciddi problem dünyada baş verən münaqişələr, təbii fəlakətlər, o cümlədən COVID-19 pandemiyasının gətirdiyi məhdudiyyətlər səbəbindən zorakılığın miqyasını daha da genişləndirir. Bütün dünyada olduğu kimi, ölkəmizdə də maraqlı tərəflərin bu fenomenlə fasiləsiz mübarizə aparması və bu sahədə tədbirlərin şaxələndirilməsi müsbət nəticələrin əldə edilməsinə səbəb olmuşdur. Həmçinin yerli səviyyədə resurs mərkəzlərimiz, zorakılığa qarşı monitorinq qruplarımız, dövlət və qeyri-dövlət qaynar xətt və dəstək xətt xidmətlərimiz fəal şəkildə çalışılır. Psixoloji konsultasiya və müvafiq xidmətlərə yönləndirmə işləri daha peşəkar şəkildə təşkil olunur. Bu və digər mexanizmlər vasitəsilə real dəyişiklik yaratmağa yönəlmiş dövlət siyasətimiz hər il 25 noyabr, 10 dekabr tarixlərdə qadınlara və qızlara qarşı zorakılıqla mübarizəyə həsr olunmuş 16 günlük qlobal fəaliyyət kampaniyası vasitəsilə də icra olunur. Bu əlamətdar gündə tərəfdaşlarımızın şiddətin qarşısının alınması, qurbanların müdafiəsi, uzunmüddətli və davamlı dəstək üçün səfərbar olmağa çağırırım. Gəlin, hamlıqla dünyamızı qadın və qızların rahat yaşaya biləcəyi təhlükəsiz bir məkana çevirmək üçün qarşılıqlı hörmət və sevgi əsasında birləşək.